Salam əziz şagirdlər, 10-cu sinif ingilis dili 2-ci bölmə dərsimizi davam edirik. Səhifə 31-də qalmışdıq, çalışma 4. Complete the sentences with because, because of, due to or since. Any of them can be used more than once. Cümlələri because çünki, because of görə, due to görə, since çünki, Etibarən o vaxtdan bəri kimdə tərcümə olunur bu bağlayıcılardan istifadə edərək cümlələri tamamlayırsınız. Onlardan bəziləri some of them can be used more than once. Birdən daha çox da istifadə oluna bilər. Because of their love for the country, about 3,000 Azerbaijans became martyrs during the 44-day war. Ölkələrinə, məhəbbətlərinə görə təxminən 3000 Azerbaycanlı 44 günlük müharibədə Şəhid oldular. Birinci cümlə. Thousands of Azerbaijanis had to leave the historical lands because of the Armenian occupation. Minlərlə Azerbaycanlı öz tarixi torpaqlarını erməni işğalına görə tərk etməli oldular. İkinci cümlə. Our happiness was due to the long-awaited liberation of the occupied territories. Bizim xoşbəxtliyimiz uzun müddət gözlənilən azadlığa görə idi. Yəni işğal olmuş deməli ərazilərimizin azadlığına görə idi. 3-cü cümlə Our success was because of the heroism of the Azerbaijani people. Bizim uğurumuz Azərbaycan xalqının qəhrəmanlığına görə idi. 4-cü cümlə All the Azerbaijanis got very happy when they learned about the liberation of Shusha because it is considered to be the heart of Qarabağ. Bütün Azerbaycanlılar Şuşanın azadlığını eşidəndə çox xoşbəxt oldular, çünki o Qarabağın ürəyi hesab olunurdu. 5-ci cümlə Since the towns have been destroyed, the government is going to rebuild new ones. Şəhərlərin dağıdılmış olduğuna görə hökumət hazırlaşır ki, onları bərpa eləsin. 6-cı cümlə A lot of refugees had to come to Baku due to the war. Çoxlu qaçqınlar müharibəyə görə Bakıya gəlməli oldular, gəlməli idilər. 7-ci cümlə Young people joined the army because they wanted to help their motherland. Gənc insanlar orduya qatılmaq istəyirdilər, çünki onlar istəyirdilər ki, ana vətənlərini qorusunlar, kömək eləsinlər. Exercise number 5. Complete the sentences with because, because of, due to, since, therefore, so, and as a result. Use each word only once. Cümlələri bu bağlayıcılardan istifadə edərək tamamlayırsınız və hər sözü yalnız bir dəfə istifadə edirsiniz. Əvvəlcə bu bağlayıcıların işləmə yerləri haqqında və bunlar haqqında danışmaq istəyirəm. Bunlar istifadə olunur səbəb budaq cümlələrində, bir də nəticə budaq cümlələrində. Səbəb budaq cümləsi baş cümlədəki hərəkətin və ya əlamətin səbəbini bildirir və niyə, nə üçün, nəyə görə, nə səbəbə suallarından birinə cavab verir. Bu zaman əlaqə vasitəsi kimi, deməli, əlaqə vasitəsi kimi because, çünki, due to görə, since, çünki, etibarən, bu həm də o vaxtdan bəri kimi istifadə olunur bitmiş cümlələrdə. Because of görə bağlayıcılarından istifadə olunur. Buna misal da kifayət qədər çəkdik. Our soldiers have overcome all the difficulties of the war because of their love for their motherland. Əsgərlərimiz ölkələrinə məhəbbətə görə bütün çətinliklərə sinə gərdilər. Nəticə budaq cümləsində isə ifadə olunan cümlələrdə icra edilən iş hərəkətin nəticəsi kimi görünür və as a result nəticəsində therefore buna görə də həm də mənaca bunlara çox yaxın olan so bağlayıcısından da istifadə olunur. Çalışma 5-i oxuyuruq.
We could see the flags of Turkey everywhere because Turkey is the closest country to us. Biz her yerde Türkiye'nin bayrağını görebilirdik çünkü Türkiye bize en yakın olan ülkedir. Bilirsiniz ki close hem örtmek kimi tercüme olur, fiil kimi, sifat kimi yakın. The closest de sifatın üstünlük derecesi de. Birinci cümlemizi okuyoruz. My math teacher couldn't join the fight because of his age. Mənim riyaziyyat müəllimim yaşına görə döyüşə qatıla bilmədi. Because we were living close to the border, we had to leave our houses for a while. Sərhədə yaxın yerdə yaşadığımıza görə biz bir müddətlik evlərimizi tərk etməli idik. Üçüncü cümlə, the news was long awaited. So, all the family started crying. Xəbərlər uzun müddət gözlənilən idi. Ona görə də bütün ailə ağlamağa başladı. Our army fought 44 days. As a result, nəticə budaq cümləsidir. As a result, we ended the occupation. Ordumuz 44 gün döyüşdü. Nəticədə biz işğala son verdik. Beşinci cümlə, the victory was due to the bravery and courage of the Azerbaijani soldiers. Qələbə Azərbaycan əskərlərinin igidliyinə və cəsarətinə görə idi. Altıncı cümlə, the enemy didn't agree to give back the occupied lands, therefore the war continued. Düşmən işğal olmuş torpaqları geri qaytarmağa razılaşmadı. Ona görə də müharibə davam elədi. Bu da nəticə budaq cümləsidir. Exercise number 6. Complete the sentences with a reason or result. Discuss your answer with a partner. Cümlələri səbəb və ya nəticə budaq cümləsinin bağlayıcılarından istifadə etməklə tamamlayırıq. Və cavabları tərəfdaşlarınızla müzakirə edirik. Oxuyuruq. It is deməli important for me to learn English. Therefore, I am planning to take a language course. Mən deməli kitabınızda yazdım ama I want to write my post in English. Therefore, I am planning to take a language course next week. PDF-də deyir, vacibdir mənim üçün ingilisini öyrənmək. Ona görə də mən dil kursuna gələn həftə qoşulmaq istəyirəm. I want to write my post in English. Mən yazılarımı ingilisində yazmaq istəyirəm. Ona görə də planlaşdırıram ki, dil kursuna baş çəkim gələn həftə. Birinci cümlə, since English is an international language, I have started learning it. İngiliz dilinin beynəlxalq dil olduğuna görə mən onu öyrənməyə başlamışam. İkinci cümlə, we should support our army because it protects us from enemies. Biz öz ordumuzu gərək dəstəkləyək, çünki o bizi düşmənlərdən qoruyur. Üçüncü cümlə, we became victorious because of the courageous soldier. Biz qalib olduq cəsarətli əskərlərimizə görə. Dördüncü cümlə, our soldiers didn't give up. Our soldiers didn't give up. As a result, they liberated the occupied army, the occupied territories. Bizim əskərlərimiz boyun qaçırtmadılar heç nədən. Nəticədə də onlar işğal olmuş əraziləri azad etdilər. Beşinci cümlə, our victory is due to the powerful Azerbaijan army. Bizim qələbəmiz güclü Azərbaycan ordusuna görə idi. Görədir, daha doğrusu indiki sadə zamanda. Yeddinci tapşırımız, imagine that it is the anniversary of victory day. Təsəvvür elə ki, qələbə gününün il dönümüdür. Write a post to share on a social network website. Use because of, due to, since, therefore, so, and as a result. Deməli, sosial mediada deməli, bir post yaz, onu bölüş və bu bağlayıcılardan istifadə elə. Because, çünki, because of, görə, due to, görə, since, çünki, etibarən, o vaxtdan bəri, therefore, ona görə də, so, beləliklə,
As a result, nəticəsində present your post to the class və öz postunu yazını sinifə təqdim elə. Çalışma 1, exercise number 1. Discuss the question with a partner. Sualı tərəfdaşınla müzakirə elə. Which qualities and skills helped President İlham Aliyev to defend the right position of Azerbaijan in the international media during the 44-day patriotic war? Gözəl sualdır. Deyir ki, 44 günlük vətən müharibəsi ərzində Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin hansı keyfiyyətlər və bacarıqları deməli, hansı keyfiyyətləri, bacarıqları Azərbaycanın düzgün və haqlı mövqeyini müdafiə etməyə kömək elədi. Mən deyərdim ki, onun dil bacarıqları kifayət qədər geniş məzmundur. Tərəfdaşınızla müzakirə edə bilərsiniz. Exercise number 2. Read the interview questions and match them to President İlham Aliyev's answers. Müsahibənin suallarını oxuyun və onları Prezident Əliyevin cavabları ilə uyğunlaşdırın. Əvvəlcə sualları oxuyaq. How many Turkish drones have you got? Nə qədər Türk dronunuz var? 3. Ceasefires have already been broken. Who is to blame? Ateşkəs artıq pozulmuşdur. Kimdir günahkar? 3-cü sual. You haven't bought F-16s. Siz F-16 hələ almamışsınız. So, is that correct? Beləliklə bu düzgündürmü? What would you like to say to the people from Şuşa, Ağdam, Cəbrail and other districts? Siz Şuşadan, Ağdamdan, Cəbrail'dan və başqa bölgələrdən olan insanlara nə demək istərdiniz? Will the two peoples be able to live together again in this geographic space? Bu iki xalq, söhbət Azərbaycanlardan və ermənilərdən gedir. Bu iki xalq yenidən bu coğrafi ərazilərdə yaşaya biləcəklərmi, yaşayacaqlarmı? Gəlin cavabları oxuyaq. Of course, people who have longed for their homeland for 30 years want to return to their homeland as soon as possible. We will take the people who used to live there in the near future so that they can see those places. Əlbəttə ki, insanlar, kim ki 30 ildir ki vətən həsrətini çəkiblər, onlar mümkün qədər tez öz ana yurtlarına qayıtmaq istəyirlər. Biz o insanları yaxın gələcəkdə öz yurtlarına aparacaq və belə ki, onlar da öz yerlərini görə biləcəklər. Bu hansı suala aiddir, baxaq. Bu 4-cü suala aiddir. Siz Şuşadan, Ağdamdan, bu bölgələrdən olan insanlar nə demək istəyirdiniz? Birini oxuyuruq. We have enough in order to achieve our targets. I think you can understand me. That is the information which I prefer not to disclose. Bizim öz hədəflərimizə nail olmaq üçün kifayət qədər gücümüz var. Və mən fikirləşirəm ki, siz başa düşərsiniz ki, mən bu hansı məlumatdır ki, yəni mən açıqlamağa üstün vermirəm. Bu da məlum məsələdir ki, elə birinci sualın cavabıdır. Deyir, Türk pilotsuz təyyarələrimiz var. Prezident deyir ki, bizim özümüzün kifayət qədər gücümüz var öz hədəfimizə çatmaq üçün. Sini oxuyuruq. The Azerbaijani people simply want to live in the land of their ancestors. They have the right to do so and let them live there alongside us. They drove us out of there so that they could live there on their own. It is unfair. We can never agree to that. Azərbaycan xalqı sadəcə istəyirlər ki, öz ata-babalarının, əcdadlarının torpaqlarında yaşasınlar. Onların bunu etməyə haqqı var. Və elə onlara da bizlə bir yerdə yaşamağa, qoy onlar da deyil bizlə bir yerdə yaşasınlar, ermənilər nəzərdə tutur.
Ama onlar bizi yerlerimizden kovmuşlar. Drive out, kovmak. Geçmiş zamanı drove out'tu. Ama bir onlar da bizimle bir yerde yaşayabilirler. Drove us out of there so that they could live there on their own. Dir onlar bizi kovmuştular ki onlar özleri yaşasınlar orada. It is unfair, bu adaletsizliktir. We can never agree to that. Biz bununla heç vaxt razılaşmarıq. Bu da baxaq hansıydı? Hansı suala cavabdır? 5-ci. Dear, will the two peoples be able to live together again in this geographic space? Bu iki xalq bir yerde yeniden yaşayacaklar mı? Dini okuyoruz. Of course, they needed a ceasefire in order to continue their aggression. In order to try to occupy again the territories which we have liberated. Elbette onların ihtiyacı vardı ateşkese ki öz agresyalarını devam ettirsinler. Bizim azad ettiğimiz torpağı yeniden işgal eləmək için. Bu da bir dakika baxaq hansınaydı. Bu da D variantına. D variantı da aiddir. İkinci cümle, ikinci suala. Deyir ki, bu ateşkəslər pozulubdur. Kimdir günahkar? Of course, elbette ki onlar. Cevap D variantıdır. Yeni oxuyaq. They came to Azerbaijan for military exercise. Onlar Azerbaycan'a bir hərbi təlim için gelmişler. Military exercise, hərbi təlim. Last year, Azerbaijan and Turkey had 10 joint military exercise. Bir keçen ilde Azerbaycan Türkiye bir hərbi təlim keçirdiler. Turkey is our ally. Türkiye bizim müttəfiqimizdir. Ally, müttəfiq. And it is common here to have military exercises, including air force. Türkiye bizim müttəfiqimizdir ve bu deyir adi haldır ki, biz bir yerde hərbi təlimler keçirik. Burada daxildir hərbi hava qüvvələri, air force, hərbi hava qüvvələri, include da daxil etmək. Bu da aiddir. Prezidentimizin bu cevabı aiddir hansı suala? Bax, deməli, iyi qaldı. Deməli, 5-ci siyə aid idi. 4-cü aid idi. 2-di, 1-bi, 3-ün, qaldı 3-cü. Deyir ki, sual verir ki, siz F-16 almamışdınız. Bu düzgündür mü? 3-cü sualın cevabı oldu. Axırıncı. Çalışma 3. Look at the sentences with bold faced words in task 2. What question to the sentences answer? Deyir ki, qarayla yazılmış tapşırıq 2-dəki sözlərə baxırsınız. Hansı sual bunlara cevap ola bilər? Baxırıq qalan deməli suallara, qarayla yazılmış suallara. In order to, üçün, so that, belə ki, for, deməli, dəqiqə, in order to. Bu da məqsəd budaq cümlələrindən istifadə olunur. Məqsəd budaq cümləsi də baş cümlədəki hərəkəti məqsədinə bildirir. Niyə, nə üçün, nə məqsədi ilə suallardan birinə cavab verir. Deməli, olacaq. For what intention? Keçdik növbəti səhifəyə. Adverb clause of purpose. Buna indicə dedik məqsəd cümləsi haqqında, məqsəd budaq cümləsi haqqında. Deməli, səhifə 191-də var. Dur, baxaq. Məqsəd budaq cümləsində kitabda yazılıb səhifə 179-da. Deməli, bayağı elə oxuduq cümlələrdən birini ki, we will take the people there in the near future so that they can see those places. Biz yaxın gələcəkdə insanları ora aparacağıq ki, onlar o yerləri görə bilsinlər.
Sonra bu cümlemde okuduk ki, they drove us out of there so that they could live there on their own. Məqsəd budaq cümləsidir. Onlar bizi oradan qovdular ki, özləri orada yaşasınlar. Deməli, so that də məqsəd göstərir və adətən bu modal feillərdən istifadə olunur. Can, will, may, could, would, might da keçmiş zamanlar üçün. In order to məqsəd göstərir. Qısa forması to-dur və biz əsas deməli feilləri onlarla istifadə edirik. Negatif forması isə, inkar forması isə in order not to do. Məsələn, they should listen to us in order not to have more victims. Onlar daha çox qurban verməməkdən ötürü bizə qulaq asmalıdırlar. Qəşəng cümlədir. Keçdik çalışma 4-ə. Woman living near the border made meals so that they would send them to the soldiers on the front line. Sərhəddə yaşayan qadınlar yemək hazırlayırdılar ki, ön cəbhədə olan əskərlərə onu göndərə bilsinlər. When the war started, many young people went to the National Defense Mobilization Department in order to join the army. Müharibə başlayanda çoxlu cavan insanlar National Defense bu Milli Müdafiə Səfərbərliyi idarəsidir. Milli Müdafiə Səfərbərliyinə orduya qoşulmaq üçün getdilər. İkinci cümlə. Thousands of young people became martyrs so that we could go back to Qarabağ. Minlərlə gənc insanlar şəhid oldular ki, biz Qarabağa geri dönək. Üçüncü cümlə. An old man called Hikmet sent his pension to the defense fund in order to support his country during the war time. Hikmet adlı qoca bir kişi öz pensiyasını müdafiə fonduna göndərdi ki, müdafiə fonduna müharibə vaxtı ərzində ölkəsini deyir, ölkəsinə dəstək olmaq üçün pensiyasını müdafiə fonduna göndərdi. Dördüncü cümlə. We stayed at home in order not to miss the interview with the president on TV. Biz prezidentimizin televiziyadakı müsahibəsini, yəni onu buraxmamaq üçün, məlum məsələdir ki, hamı həsrətlə axşam prezidentin çıxışını hazırlayırdı. Onu deyir, buraxmamaqdan ötəri biz evdə qaldıq. Beşinci cümlə. My little brother put aside his pocket money so that he could send it to the army. Mənim balaca qardaşım cib xərcliyini kənara qoydu ki, onu orduya göndərə bilsin. Altıncı cümlə. The soldiers and officers fought bravely for their motherland. Əskərlər və zabitlər ana torpaqları üçün igidliklə vuruşurdular. Yedinci cümlə. I am taking a photo with a veteran of the war so that I can proudly show it to my friends. Mən müharibə qazisi ilə şəkil çəkdirdim ki, onu fəxrlə öz yoldaşlarıma göstərə biləm. Səkizinci cümlə. The special forces team took the map of the area in order not to get lost in the forest. Meşədə azmamaq üçün, meşədə azmamaqdan ötürü xüsusi təyanatlılar komandası ərazinin xəritəsini götürdü. Çalışma 5. Listen to the extracts and answer the questions. Listenə qulaq asırıq və suallara cavab veririk. Use the words given the brackets və deməli, mötərzədə verilən sözləri istifadə edirik. Mötərzədə verilən sözlər, məsəl üçün, birincini gəlin oxuyaq. Deməli, why did she call her mother? Niyə görə o anasına zəng elədi? In order to-dan istifadə edək, qulaq asandan sonra. Why did he go to the office? Supply store.
Burada for bir for'dan istifade edin. Sonra deməli niyə görə deyir o ofisə getdi? Üçüncü, why did she take medicine? Niyə görə o dərman qəbul elədi? In order not to. Onu istifadə edəcək. Why did he call his uncle? Niyə görə dayısına zəng elədi? In order to-dan istifadə edəcək. Üçün, why did she keep her TV on those day? Niyə görə o televizora baxmaqda davam edirdi? In order to yenə bundan istifadə edirik. Deməli, bu hansı track idi? Track 5. Gəlin qulaq asaq. Track 5. Speaker 1. When I heard the news about the liberation of Shusha, I was so happy that I didn't know what to do. I only remember calling my mother and informing her about the exciting news. Burada deyir, she called her mother in order to inform her. Onu informasiya, məlumatlandırmaqdan ötürü ona zəng elədi. Cavab budur. Speaker 2. What a great day it was. I felt that day was the happiest day in my life. When I heard the news, I ran to the office supply store and bought a big Azerbaijani flag. Burada da cavab oldu ki, he went to the office supplies store for a big Azerbaijan flag. Azerbaijan bayrağı için. Onu təchiz eləmək için getdi. What great happiness we all had that day. When I heard the news, I remember taking my heart pills. I didn't want to have a heart attack. In order not to have a heart attack. Ürək infarktı olmamaq üçün o dərman qəbul etdi. She took medicine in order not to have a heart attack. That was my dream for many years. When I heard the news, I called my uncle, who is a veteran of the Karabakh War, and congratulated him. We both cried because we were so happy. He called his uncle in order to congratulate him. Təbrik eləməkdən ötürü dayısına zəng elədi. Speaker 5. I felt that the president was going to share the good news soon, so my TV set was always on those days. I wanted to hear good news. She kept her TV on those days in order to hear good news. Yaxşı xəbərlər eşitmək üçün. Trakimizə qulaq astıq. Çalışma 6-ya keçirik. Complete the sentences with a purpose. Cümlələri məqsəd budaq cümləsinin bağlayıcılarından istifadə edərək cümlələrimizi tamamlayırıq. I am learning English so that I can make international friends. Mən ingilis dilini beynəlxalq dostlar qazanmağa görə İngilisini öyrənirəm. Belə deyə bilərik. İkinci cümləni I want to learn how to play volleyball in order to take part in a competitions. Yarışlarda iştirak eləmək üçün mən voleybolu necə öyrənmək lazımdır onu öyrənirəm. Üçüncü cümlə deməli, kitabdan oxuyuram. Every day I watch the news so that I can get information about what's happened in the world. What's happening in the world. Hər gün mən xəbərlərə baxıram ki, dünyada nə baş verirsə mən o məlumatı əldə edə bilim. Dördüncü cümlə. In my childhood I often watch cartoons so that I
so that I hadn't feel bored. Uşaqlığımda tez-tez çizgi filmlərə baxırdım ki, mən darıxmayım. I come to this school for knowledge. Mən bu məktəbə bilik əldə etməyə görə gəldim. 6-cı cümlə. I am saving money to do shopping. Alış-veriş etməyə görə puluma qənaət edirəm. Sonra, I want to attend all the classes in order not to miss anything. Mən bütün dərslərə heç nəyi buraxmamaqdan ötəri dərslərə müntəzəm davam edirəm, gəlirəm. 8-ci cümlə, in the future, I am going to visit England so that I can visit historical places of London. Gələcəkdə hazırlaşıram ki, İngiltərəyə baş çəkəm ki, mən Londonun tarixi yerlərinə baxa biləm, baş çəkə biləm. Exercise number 7. Work in small groups and prepare a 5-minute television news broadcast. Choose 4 or of the newspaper headlines. Write a script to help you use adverb, clauses of reason, result and purpose. Balaca qruplarla işləyin və 5 dəqiqə yayımlanan xəbərləri, 5 dəqiqəlik televiziya yayımlanan xəbərləri hazırlayın. Yəni ki, siz hazırlayırsınız, qruplarla işləyirsiniz və headline başlıq kimi tərcümə olunur. Qəzet başlıqlarından 4-ünü istifadə edirsiniz, seçirsiniz və sizə kömək eləməkdən ötürü əvvəl bunu yazırsınız və səbəb, nəticə, məqsəd budaq cümlələrinin bağlayıcılarından da istifadə edirsiniz. Look at the pictures and discuss the question with a partner. Şəkillərə baxın və tərəfdaşlarınızla bu sualları cavab verirsiniz. Popular News Channel, məşhur xəbərlər kanalları, social media pages, social media səhifələri, newspapers, qəzetlərdəki, radio programdakı bunlardan istifadə edirsiniz və sinfinizdə, dostlarınızla bunu işləyə bilərsiniz. Keçirik çalışma 2-yə. Çalışma 2-də match the words to their definition. Sualları definisionlərinə görə uyğunlaşdırırıq. Territorial integrity bu ərazi bütövlüyüdür. Sonra ikinci regained lands torpaqları qaytarmaq, self determination öz müqəddəratını təyin etmək, initial ilkin genocide genosid. Baxırıq the first bu uyğundur initial. Dördüncüyə, get back the territories, torpaqlarınızı qaytarmaq uyğundur, regain lands, ikiyə. C-də, killing a large number of people from a particular nation of ethnic group in order to destroy that national group. Çoxu sayda insanları, müəyyən millətə məxsus, etnik qruplara məxsus insanları öldürmək, həmən milləti qrupu məhv etmək, bu da məlum əsərdə ki, genocide 5-ə uyğundur. C, dini oxuyuruq. The process by which a group of people form their own state and choose their own government. O proses hansı ki, bir qrup insanlar öz şəxsi dövlətini yaradırlar və öz şəxsi hükümətini seçirlər. D, I, D. Üçüncü, öz müqəddəratını təyin etmə. Self-determination. İni oxuyuruq, the idea that nation states should not attempt to promote border changes in other nation states. Fikir hansı ki milli dövlətlər deməli, cəhd etməməlidir başqa dövlətin sərhədlərini pozmağa. Bu da aiddir. İ, territory integrity, yəni heç kimin ərazi bütövlüyünü pozmaq hüququ yoxdur. Bu qədər əziz şagirdlər, gələn dərslərdə görüşənə qədər sağ olun.